5 üstə 3 rayonu döyüşlərlə alırıq. Sonrasa sonrasını videonun sonunda biləcəksiniz. Ancaq əvvəlcə kanalımıza abunə olun və bildirim butonunu aktiv edin. Videonu da maksimum şəkildə bəyənin ki, Erməni dığallarının kanalımıza şikayət cəhdlərinin qarşısını ala bilək. Xarici İşlər Nazirinin Vaşinqtona səfərindən gözləntilər nələrdi? Birləşmiş Ştatlar torpaqlarımızı azad etməyə davam etdiyimiz üçün bizə hansısa sanksiya tətbiq eləyə bilərmi? düşünürəm ki, atəşin dayandırılması üçün Azərbaycanə ciddi təzyiqlər göstəriləcək. Ola bilsin ki, Lavrovun 5+2 prinsipi əsasında tənzimləmə planından kənara çıxmamaq tələb olunsun. Yəni 5 rayonu azad edin və dayanan qalan məsələlər danışıqlar yolu ilə həll olunsun. Bu isə bizi qətiyən qan eləmir. Prezidentə söylədi ki, Şuşa işğaldan azad olunmasa, başladığımız iş yarımçıq qalardı. Bundan başqa Qarabağın zirvəsi və qüruru olan Kəlbəcəri, o cümlədən soyqırım qurbanlarının narahat ruhunu sakitləşdirmək Vaşqa dələməy üçün Xocalını döyüşlə azad etməliyik. Strategiya əhəmiyyəti ilə yanaşı bu bizim borcumuz və bir millət olaraq şərəf məsələmizdir. Beləliklə 5 rayonundan əlavə Kəlbəcəri, Şuşanı və Xocalını döyüşlə aldıqdan sonra xarici təzyiqlər çox güclü olarsa və bu müharibənin başqa dövlətlərin də qatılması ilə daha geniş miqyas almasına yol açə bilərsə, atəşin dayandırılmasına razılaşıb digər məsələləri Azərbaycanın ərazi bütövlüyü çərçivəsində danışıqlar yolu ilə həll edə bilərik. Əlbəttə bu mənim minimum etməli olduqlarımıza dair mövqeyimdir. Və mənəm ki, Ali Başkomandan torpaqlarımızın azadlığı üçün mümkün olan hər şeyi və daha artıqını eləyəcək. Amerika Birləşmiş Ştatlarının Azərbaycan ordusunun hücumları dayandırmayacağı təqdirdə sanksiya tətbiq etmək ehtimalına gəldikdə, bu bizi ciddi narahat etməməldi. Böyük dövlətlərin dünyanın nizamını pozması və istədikləri halda beynəlxalq hüquqa tüpürmələri adi haldır. Onlar bir dəfə işğalçıya kömək məqsədi ilə 1992-ci ildə bunu ediblər. Torpaqlarımızın azadlığı üçün öncə qeyd edeyim, minimal məqsədlərə çatmayana qədər hər cür təzyiqlərə və çətinliklərə hazır olmalıyıq, çünki biz işğala qarşı və milli qürurumuz üçün vururuq. Sizə bütün Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri, Millət vəkili Qüdrət Həsənquliyevin müsahibəsini təqdim edirəm.